içində igidlər bu qalanı qorumağa gələrdilər. Han dediğim av erenler, dünya menim diyenler, ecel aldı, yer gizledi, fani dünya kime kaldı? Gelimli, gedimli dünya, son uçu ölümlü dünya. Oğuz Eli Beyler Beyliği, Ulu Xaqanlar, Dədə Qorqud. Oğuz Eli mövcud dünyanın əsas aparıcı gücü idi. Bu güc törə qanunlarının ruh ucalığından gəlirdi. Əsli nur olan el əxlaq gözəlliyinin qoruyucusu idi. Bu evin 300 illik tarixi vardı. 300 il idi ki bu ev Azərbaycan tarixinin ev ənənəsini yaşadırdı. Evin dirəyi sütunu çox möhkəm olmalıdır. İnsanın da. Daş dağılır, ağac çürüyür, su axıb gedir. İnsan əzəli başlanğıclarını, iliyinə yazılan, qanına keçən keçmişini yaşadırsa, əbədidir. Simvolik olaraq Azərbaycan və biz Azərbaycanlıların yaşadığı ev bu evə bənziyir. Dağılmış, uçudulmuş bir mədəniyyətin üstündə hələ də özəkləri, dirəkləri, sütunları dözüb qalan bir ev. Hər ölkə uşaqlarına öz tarixini danışır. Tarix zamanın və hadisələrin video yazısıdır. Keçmişsiz gələcək yoxdur. Qırılmış, montaj olunmuş tarix hadisələri saxlaya bilməsə də, gələcəyi yaddaşsız, zədələnmiş şəkildə tərbiyə edir. Gizli və aşkar dünyamızda bizə hansı tarix miras qalıb? Biz hansı dəyərlərin daşıyıcılarıyıq? Gizli və aşkar Azərbaycanla biz bu suallara cavab axtarırıq. İnsanın içi və dışı onun milli obrazını yaradır. Bugün sizinlə dış, görüntü, geyim tariximizə gəzintilər edəcəyik. Bu evdə yaşanılan ömürlərin ruhunu axtarmaq üçün Azərbaycan milli mədəniyyətində geyim tarixini araşdıracağıq. O hardan başlayırdı, evdən başlayırdı. Dədədən, nənədən, atadan, anadan. Bugün Azərbaycanlı obrazını 4000-lik xalqlar içərisindən necə seçə bilərik? Bakı şəhəri. Bugün bu kadrları dünya kanallarında nümayiş etdirərkən mütləq Bakı sözü yazılır. Azərbaycanın baş şəhərinin Avropa şəhərləri ilə müqayisə etmək cəhətləri də tez-tez olur. Moda şəhəri. Bütün yeniliklərin mərkəzi olan bu şəhərdə Azərbaycan adlanan məkanın özünə məxsus olan dəyər sistemləri yalnız muzey əşyaları olaraq sərgilənir. İç və dış kültüründə Azərbaycanın olan nə varsa hər şeyi dəyişmək, əvəzləmək, yeni anım, düşüncə, görkəm olaraq gələcəyə aparmaq. Bu proses 300 ildir ki, davam edir. 300 illik əsrlə əsrin dilində danışmaq istəyi Dədə Qorqud törə qanunlarının tam məhfi ilə izlənilir. Ara, mənim evim qabağında nə anqırırsan, nə bağırırsan, nə qışqırırsan? Oxuya! Ara, kəs səsi ola! Ara, ona baxma, oxuya nə? Ara, səsini kəs deyirəm sənə! Ora, mən sənə demirəm, oxuya, ona nə baxsan, ara? Eşitmirsən, deyirəm, kəs səsini! Sən ölə, sən, çaxaram gülləni, oxuya! Hünərim var, bir doxu doldurum beynimi! Ora! Oxu deyirəm sana! Ara, əlin çək adam! Ora, mənim əlimi! Ada, belə gözümü də çıxardaram, kəşdə artı! Ora, sən demirsən, mən kimim ona? Ora, mənim müəllimlə qoşulur! Ora, nə? Ora, bax, ora! Ora, bax, istəyəm, ora! Böyüklər bir kəs yanılırsa, kiçiklər min kəs yanılar. Evdə dədə yanılırsa, oğul yanılar. Ana yanılırsa, qız yanılar. Qaynana və qaynata yanılarsa, gəlin yanılar deyilərdi. Türk törə qanını, böyüyü saymaq, kiçikləri sevmək, anaya ataya hörmət etmək, evinizdə öz əməyinizlə qazandığınız şeyləri işlətdin. Evin gözə xoş görünməsi, təmizliyi, evin içindəkilərinin, evin dışının, yaxınlarının səmtini qorumaq, ruh ucalığı, gül baxçada gözəldir, gəlin, qız evdə. Təmiz və xoş geyinmək, özünüzə xoş yaraşan şeylər geyinin. Hər şey evdən, ocaqdan başlayırdı. İç dünyanın ruh ucalığı, dış dünyanın gözəlliyi ilə tamamlanırdı. Hər bir millətin özünkü etdiyi simvollar, əşyalar, o millətin özü ilə bərabər böyük bir tarixin yaşadığı yanaşı ömrüdür. Günü. Sən niyə həmişə Qazılıq dağına baxanda yaşmaqlanırsan? Bunu bizə anamız deyib, nənəmiz öyrədi. Qazılıq dağı bizim qaynatamızdır. Onu görəndə gərək üzümüzə örtək. Dədə Qorqudun geyimində, onun məişəti də, onun istifadə etdiyi, döyüşçülərin istifadə etdiyi silahlarda, onların adət-ənənəsi də, hamısı Dədə Qorqud dastanında ensiklopedik şəkildə verilibdir.
Əgər deyirsə ki, məsələn, Banu Çiçək qırmızı qaftanın giyindi. Ondan sonra oynayır Beyrəyin önündə. Bilirsiniz, sonra tanıyandan sonra Beyrəy cübbəsi ilə, çuxası ilə Beyrəyin ayağına düşdü. Və yaxud Beyrək yadınızdasa əsirlikdən gələndə bacıları ona Beyrəyin köyünə arxalığını verirlər, giyinir. Çuxasını verirlər, giyinir. Görürlər ki, qolu qoluna, beli belinə yaqışdı. Deməli, qolu da var imiş, bel yeri qeyd olunubmuş. Və çox yerdə də deyirlər ki, ətəyi belindən daha genidir bu geyimlərin. Bütün konstruksiya diqqətlə deyilir, sadəcə diqqətlə oxumaq lazımdır. Orada paltarı çıxarır, qızların üzərinə atı verir, bir dəvə çuvalı buldu, dəldi boynuna keçirtdi. Buradan qaftan yarandı. Yəni, qaftanın yaranışın, dedi bu, kökünə qayıtdı. Qaftan kafadan geyilən geyimdir. Yəni, bir parça toxunur, ortası oyunulur, boynuna keçirilir və kafadan geyilən bir geyim əmələ gəlir. Qaftan sözü buradan yarandı və bütün dillərə, kafa bilir ki, türk sözüdür, baş deməkdir, bütün dillərə qaftan sözü bizim dilimizdən yayıldı, getdi. Zəhbə ki, sən kimsə o, Dədə Qorqud? Sen görkəmdə Dədə Qorqud ola. Dədə Qorqud görmüşsən deyən. Dədə Qorqudu lətifələşdirən, onu gülüş obyekti edən hər hansı bir faktla rastlaşmamışdıq. Dədə Qorqud filmindən tanıdığımız Dədə Qorqud və kitab-ı Dədə Qorqud dastanı. Dəyər tərəzisinə nəyi necə qoymaq? Bir zaman Müsyö Jordan bəylərin yerdən əyləşdiyinə içindən gülürdü. Ancaq kresloda da əyləşmədi. Bugün artıq kreslodan yerdə əyləşənlərə gülürük. Bu paradoksları geyim tarixində də müşahidə edirik. Bir qeyrət rəmzi olaraq papaq başda olubdu. Papağı olmayan kişilərə ümumiyyətlə baxılmazdı. Amma bir müddət kəməri olmayan kişilərə də pis baxılırdı. Bir müddət evində heç nəyi olmasa belə gümüş kəmər bağlayırdılar kişilər. Bu da bir şöhrət rəmzi olaraq. Amma ondan əvvəl bir etnografiyada belə bir məsələ də var. Gəlin gedəndə öz adaqlısına bel bağı aparardı, bel bağı əldə toxunurdu, çox gözəl toxunuşuna və çox bərbəzəhli olurdu. Qadınlar heç vaxt bel bağını göstərməzdilər, gizlin saxlayardılar onu, amma kişilər o bel bağını üstə salardılar və forslanardılar ki, mənim xanımın bu cür əlişi var. İçində yaranış nurunu, tanrı sevgisini yaşadan türk İslamı qəbul edən ilk millət oldu. İslam dininin gətirdiyi mənəviyyat qanunları, türkün törə qanunları idi. Qeyrət rəmzi olan papaq, həya rəmzi olan yaşmaq yaranışdan onunla idi. Allah təbarək və buyurur ki, insanın kişilərdə övrət yeri göbəyinlə diz qapağı arasındadır və qadında isə bütün bədəni əllər və üz müstəsnə olmaqla övrət yeridir. Ona görə qadınlarımız həmişə o libas, hicab, onun üçün hökmən zəruridir və libas onun üçün həyadır, onun həyatıdır və o libasda daha gözəl olur o ki, o hicabla, o libasla və Quran-ı Kərim özü isə ayədə buyurur, aydın, deyir ki, qadın baş örtüsünü yaxa üzərinə çatdırmaqla tamam örtməlidir və bu Quranın ayəsidir. Ona görə də qadınlarımız o hicaba əməl eləməlidir, ayıb ancaq hicabsızlıqdır. Bu müəyyən o ziynətin göstərməkdir. Hansı ki, Quran-ı Kərimdə Allah Teala ayədə buyurur ki, ziynətlər üzü məscidə də girəndə çıxardın və ziynətlər üzü müəyyən yerdə də açıb belə təşhir eləməyin. Yəni, onu açmayın, belə göstərməyin, açıq-saçıq olmayın, həmişə yığcam olun, həm də qapalı olun qadınlar üçün. Çünki sizin gözəlliyi sizə aiddir, o sizə kimi ki Allah qismət eləyib onun üçündür. İslami dəyərlər törə dəyərləri ilə bir müstəvidə iç və dış bütövlüyünü yaradırdı. Dədələrin ev obrazı ruhu sakinliyini əldə etmişdi. Azərbaycan geyim mədəniyyətinin tam bitkin forması törə və İslam dəyərlərinin bütövlüyünün kamil formasını Səfəvilər Azərbaycan dövləti zamanında yaşadı. Azərbaycan geyim mədəniyyətinin zəngin dövrü Səfəvilər sarayındakı geyimlərlə bağlıdır. Ən çox da Şah Təhmasibin dövrü ilə bağlıdır. Çünki Şah Təhmasib modaya çox meyilli adam idi. O, hətta xaricdan alınan parçaların rəngini, qədərini hamısını sadalayırdı ki, sarayda kimlər hansı rəngdə, hansı formada paltarlar geyinsin, özü də gündə 10 dəfə paltarını dəyişərdi. Hələ bir deyirlər ki, dəyişdi, çıxardığı paltar da çox baha qiymətə də satarmış. Yəni, çox dəbinə geyinən adamıymış. O dövrdə artıq saray əhalisinin geyimində moda irəliyişi meydana çarpır. Əvvəlki geyimlərdən bir qədər fərqlər meydana çarpır və lokallaşma meyilləri hiss olunur. Amma xanlıqlar dövrünə keçəndə lokallaşma meyilləri tamamilə elə bir ki, başa çatır. Xanlıqlar dövründə hər xanlıq öz zonasının zənginliyini, özlərinin elə bir ki, daha
fərqli xüsusiyyətlərini göstərməyə çalışırdı, amma qadınlardan söhbət gedir burada, kişilərdən yox. Geyim mədəniyyətinin zənginliyi tarixən qadınlarla bağlıdır. Ana, qız, gəlin geyimin mahiyyətinin dədə qanunlarına bağlayaraq, önəmli simvolların, dəyərlərin ruhunda geyimin dış görüntüsünü yaradırdılar. İslami dəyərlərdə də bu funksiya önəmli rol oynayırdı. Zamanın tarix qayçısı kökə bağlı olduğundan baş verə biləcək azıntılar, sapmalar dəyər tərəssünə qədər yüksələ bilmirdi. Hər xanlığın özünə məxsus geyim forması yarandı. Arxalıqlar yaxalıqlarına görə fərqləndilər. Hər xanlıqların geyimlərində rənglər də fərqləndi. Bir-birlərindən geyinmədilər. Amma tək Bakıda bir neçə geyim növünə rast gəlirik. Ola bilsin ki, başqa bölgədən gəlib Bakıda yaşayan, məsələn, şəkil olub ki, Şəkinin lavadasını təkcə şəkillər geyinir, amma Bakıda da ona rast gəlmişik. Məsələn, Qarabağda geyindən geyim, Avropanın geyiminə bir qədər uyğunluğu var. Avropanın orta əsr geyimlərinə bir qədər uyğunluğu var. Qolun yolu fərq oldu, beldən kəsimi, yaxası buta. Bütün bayatlarda da deyir, bayatlarda da buta yaxa haqqında, meydan yaxa haqqında çox deyilir. Naxçıvanda, Lənkəranda, Qazaxda, İrəvanda geyinilən arxalıq çəpkənin formasının demək olar ki, bir az da dəyişilmiş formasıdır. Bir qədər qolu fərqlənibdir, qalan hamısı olduğu kimi qalır. Borçalıda katibi, katubu da deyirlər, onların da arxalığı çəpkənin üstündə tikilib. Üst geyimlərdə bir qədər fərqləndi. Məsələn, Qarabağda geyildi küləcə, Naxçıvanda geyildi küləcə, Qarabağda baharı, Bakıda da həmin baharı. Bir qədər fərqlərinə. Amma bir geyim var ki, bir geyim dəsti var ki, nətər orta əsrlərdən geyinilərək gəlmişdi, çəpkən imdənə deyilən geyim dəsti. Bütün zonalarda, bütün evlərdə o paltar oldu, təntənəli geyim kimi çəpkən imdənə geyinildi. XVII əsrdə artıq xanlıqlara bölünən eldə gizli səlib yürüşlərinin təzahürləri görünməkdə idi. Dəyər tərəssində yad mədəniyyətlərdən gəlmiş yad gəlinlər sahib sözə yiyələnməyə başladılar. Dədə qanunlarına işdən, evdən dağıdan bu yad qızlar bir zaman Dədə Qorqudun gəlinə ayran demədim mən Dədə Qorqud kəlamının ayran funksiyasına yiyələndilər. Ayranlar uzun bir savaşın barışdırıcısı kimi gəlmişdilər. El düşməndən qız alardı ki, münasibətlərin gərginləşməsinə son qoysun. Yalnız qız alardı. Yad ailəni içə buraxmazdı. Xanlıqlar dövründə artıq iç və dış bütövlüyü qoruya bilməyən elin tərəssində yavaş-yavaş yad dəyərlər peydə oldu.